Rusiya lideri Putin Ukraynada xüsusi əməliyyat adlandırdığı müharibəyə vaxtaşırı olaraq rəhbərliyi öz üzərinə götürür. Bu addım onun açıq şəkildə hərbçilərdən narazı olduğunu göstərir. Həmçinin orduya komandanlıq edən generalların da tez-tez dəyişməsi buna dair sübutlardan biridir. Axaras xəbər verir ki, bu barədə Ukraynalı təhlükəsizlik üzrə ekspert İvan Varçenko deyib. O bildirib ki, aprel ayında Rusiyanın Ukraynada uğursuzluqlarından sonra ilk dəfə Putin aktiv şəkildə orduya komandanlıq etməyə başladı. Məlum məsələdir ki, hərbçilər öz peşələrinə bu cür mülki şəxsin kobud şəkildə müdaxilə etməsinə qısqançlıq edir. Məhz bundan irəli gəlir ki, onlar daha peşəkar iş görmək istəmir. Çünki başa düşürlər ki, indi siyasətçilər peşəkarlardan və hərbçilərdən daha güclüdür deyə o bildirib.